Rusiyanın Müdafiə Nazirliyi Ukraynanın Kherson şəhərinin ələ keçirilməsi barədə açıqlama verib. Nazirliyin sözçüsü İqor Konoşenkonun sözlərinə görə şəhər nəqliyyatı və vacib obyektlər gündəlik rejimdə fəaliyyət göstərir. O eləcə də bugünədək Rusiya Silahlı Qüvvələrinin Ukraynada 1502 obyektə zərbə endirməsi barədə məlumat verib. Zelenskinin iddialarına rəğmən Konoşenkov Kiyevdə teleqüllənin vurulması nəticəsində Holokost memorialına dəyən zərər və insan itkiləri barədə açıqlama verməyib. Lugansk qüvvələri Rusiyanın dəstəyi ilə xüsusi hərbi əməliyyat başlayandan 75 kilometr irəliyib. Donetsk qüvvələri isə hücumun əvvəlindən 58 kilometr irəliyib. Bundan başqa Rusiya silahlı qüvvələrinin bölmələri Xersonun regional mərkəzini tamamilə nəzarət altına alıb. Vacib infrastrukturlar, eləcə də şəhər nəqliyyatı hər zamanki kimi işləyir. Şəhərdə ərzaq və əsas malların çatışmazlığı hökm sürmür. Rusiya qarşı informasiya hücumlarının qarşısını almaq üçün Ukraynanın yüksək dəqiqlikli silahlarının texnoloji obyektlərinə və Kiyevdəki 72-ci əsas psixoloji xüsusi əməliyyat mərkəzinə zərbələr endirilib. Teleqüllə istismardan çıxarılıb. Hücumdan sonra yaşayış evlərində dağıntı olmayıb. Rusiya aerokosmik qüvvələrinin taktiki və operativ qüvvələri Ukrayna infrastrukturuna kütləvi hava zərbələri endirib. 67 obyekt vurulub. Ümumilikdə isə vurulan obyektlərin sayı 1502-dir.